Qulillaha a'budu mukhlisan lahu dinni parçalanmamaq üçün pandırsınlar qardaşım. Yo, bax parçalanmamaq üçün elməhliyə elməhlindən soruşmaq lazımdır. Allah Taala Quranda buyurur ki: "Fes'alu ehle zikri in kuntum la ta'lamun." Ya sən elm tələbəsısan, ya alimssən, yəni başdan başlayıx. Ya alimssən. Ya elm tələbəsən ya da onların heç birindən deyilsən. Yəni 3-cü sıravi müsəlmansan. Və alim kimdir? Müjtəhid ijtihad ehlididir. İjtihad edir, fatva verir, hökm çıxardır alimlərdir. 2-ci elm tələbələrdir. Onlar qayda-usul öyrənirlər ki, şəriət elmini öyrənirlər ki, alimlərin sözünə ittiba eləsinlər. Yəni onların gətirdiyi qaydaları düzgün şəkildə fəhm eləsinlər. 3-cü kəslər də sıravi insanlardır. Onlar da elm əhlinin yanında olmalıdılar. Allah təala fəslü əhlə zikr. Siz zikr əhlindən soruşun, bilənlərdən soruşun. Əgər siz həmişə, əgər biz həmişə elm əhlinin yanında olsaq, biz azmarıq. Bu səbəblərdən biridir təbii ki. Təbii ki, insan bəzən günahlarına görə, bəzən nəfsini üstün tutmağa görə və bəzən riyakarlığına görə və bəzən adi asiliklərə, şübhələrə və şəhfətlərə düşüb insan poza bilər. Amma Az olmazçı səbəblərdən, şübhələrə düşməmək üçün səbəblərdən ən böyüyü nədir? Elm əhlinin yanında olmaq, alimlərin yanında olmaq. Yoxsa ki, insan ö, mənə elə gər belədir, mənə elə gər belədir. Sən sənə hansı elimlə helə gəlir ki? Biri deyir ki, mən bəs məsələn, etiqad məsələsi ilə söhbət edirsən. Deyir ki, mənə elə gər bu məsələ belədir. Deyirəm sən bir dənə kitab oxumusan etiqaddan, əqidədən. Deyir ki, yox. Deyirəm sən də usuldan da, qaydadan danışırsan. Biri də danışır: "Cah belə gəldi, təədil belə getdi. Dinə bir dənə hədis kitabı oxumusan?" "Diri yox. Demə Allahın dininə iftira atırsan." Nə Allahın dininə iftira atırsan? Bir dənə o mövzuda bir dənə kitab oxumamısan zirvədən danışırsan. Təkkir məsələsi də eladır qardaşlar. Bax, təkkir eləyən insan lazım deyil əməl eləmək. Gedir 4 mərtəbəli ev var. Dire məni vertolyotla ora qoyun. Yəni birbaşa mən cəmaati kafir görüm, aşağılar mənə lazım deyil. Amma əməl edən insan elə olmur. Gəlir başdan, yəni deyir ki, bu ev varsa, deyəndə ki, baxaq gör necə tikilib. Gəlir fundamentinə baxır, gəlir otaqlarına baxır. Gəzir evi, gəlir görsür gör, gör, ki, ürkabın gör, yəni, nə qədər əziyyət çəkilib bu məsələlərdə. Bu evin yəni əsəriyə gəlməsi üçün gör nə qədər əziyyət olub polu, patoloqu, parketi, obüsü, bubüsü gəlir ən yuxarı çıxır, deyir, "A, burada nələr olub, eh? Nə işlər gedib?" Amma təkfir eləyən insan deyək ki, ona lazım deyil o boyda şeylər. Yəni çünki görmür bax, aşağıını görməyib. Yəni sözümü misalı nəyə görə yatma, o biri ki, misal başa düşülməyə bilər. Yəni insan təkfir eləmək üçün insanın elimə olmamalı. Elmi olmalıdır, bilməlidir usulları, qaydaları, nəyə görə insan təkfir olunur, nəyə görə olunmur. Na bax ehtimal var, na bax ehtimal yoxdur. Ehtimal olmayan şeylər hansılardır, ehtimal olanlar hansılardır? Na bax maniə var, maniə necə olur, şərt necə olur, səbəb necə olur? Düşübsə həqiqətən səbəb var bunun kafir olmağına yoxsa yox? Görünə qədər məsəllər var. Yoxsa ki, deyən ki, "A, falan kəs kafirdi." Bax, Allah Rəsulullahəleyhissəlləm buyurur ki, təənul möminə bil küfr, kətləhi bir müsəlmanı yəni kəfir sözü ilə atmaq, kəfir sözünə ittiham etmək, onu öldürmək kimidir. Görürsən, məsələnin nə qədər ağırdır. Həmçinin bir müsəlmana bidətçi demək də elədir. Yəni bir sələfiyə heç bir dəlil Allahın, yəni heç bir dəlil tapmayaraq o dedi, bu dedi, qeyl qal, heç bir dəlil yoxdur, desək falan kəs bidətçidir. Allahdan qorxmursan? Bəzən onlarla qarşılaşırsan, sənə bir dənə dəlili gətirə bilmir ki, bu açıq-aşkar, dəlillə görə falan ki, bir dələtçidir. Hətta o yondan baş versə belə, bizdə qayda var da, bax al ahkam la yutabbaqa lil ashxas illa bintifa'i mawanie illa bi tamam shuruti intifa'i mawanie. Bax yaxşı qaydadır bu. İttifaq olunmuş qaydadır. Bir hökm kafir demək, bidətçi demək fasiq demək. Yəni hökümlərdir də bunlar, hökm vermək, adlar qoymaqdır. Təkfir, kafir, təbdi, bidətçi, təfsiq, fasiq. Bunlar bir kəsin, bir şəxsin üzərində tətbiq olunmur, şərtlər tamamlanmamış, maneələr aradan qalxmamış. Şərtlər nədir? Bilməlidir ki, bu həqiqətən küfrdür. İkinci, qəsdən eləməlidir, xata ilə yox. Üçüncü, ixtiyarnay eləməlidir. Bunlar şərtlərdir. Maneələr onun əksidir cahillik olmamaldı. Əgər bu məsələdən cahildisə, onda olmaz, yəni amma yəni kafir demək, bidətçi demək, fasiq demək. Bəlkə insan bir günah eləyir, bilmir ki, əslən bu günahdır. Ona öyrətmək lazımdır ki, Allah Taala bunu Bizim nə qədər qardaşlarımız var? Riba yəni yəni alış-verişdə ribaya düşüblər xəbəri yoxdurmu? Bilmir ki, riba içində. O qardaş o ribaya gir, yəni ribanın günahona yazılmır, amma öyrənmədiyi üçün günah qazıdır onu. Riba nə deməkdir? Riba faiz, yəni faiz yemək. Yəni məsəl üçün bir kəsə pul versən, üstündə də buna ə, borc ribası deyirlər. Desən ki, ayda mənə məsəl üçün 10 manat əlavə verəcəsən, yaxud 100 manat əlavə verəcəsən, amma pulum yerində durur. Buna borc ribası deyirlər də. Və bunun başqa-başqa növləri də var. Yəni mövzumuz o deyil, amma həmişə bidəhcil demək deyələr. Əgər bir müsəlmandan bir küfr zahir olduysa dayanmaq lazımdır. Necə ki Allah Rəsulullah sallallahu əleyhi və səlləm dayanır. Əgər sən iddia eləsən ki, Allah Rəsulullah sallallahu əleyhi və səlləm yolundasansan, onda Allah Rəsul necə elib elə, elə də? Yəni o vaxt küfrə düşənlər olurdu. Amma Allah Rəsul demədirsən, kafir olursan, oldun. Dedi ki, gəl bura. Görək səni nə vadir eliyib, nəyə görə düşmüsən. Səbəbləri öyrənir, gördü ki, həqiqətən də küfrə düşmür bu insan. Nəsə başqa səbəb olub. Yəni ona görə bəzi sahabelər deyəndə ki, bu kafir oldu, bunu öldürək. İndi o tələsmə. Əb-dəyan görək səbəblərini öyrənəyik. Görsən öyrədirdi. Bugünkü gündə bizə nə olub ki, sünnəyə davam, yəni sünnəyə tabe olmayaq. Nə olub ki bizə? Bidətçi demək deyirlər, əgər bir insan bütün usulu, bütün etiqadı sələfin üzərindədirsə, əgər adamdan bidət çıxırsa, o ona başa salınmalı, öyrədilməlidir. Yəni onu bidətçi demək olmaz birbaşa. Həmçinin fasik sözü deyirlər. Əgər bir müsəlman günaha düşübsə, Sərazsən ona birbaşa sənlə deyə bilməzsən ki, sən fasiqsən. Hələ bir çaxtır, bəlkə heç bilmir o günahdır. Allah bilir daha çox.